Rusiyanın Yekaterinburg şəhərindəki şahmat üzrə iddiaçılar turniri dayandırılıb. Reportun məlumatına görə buna Rusiya Federasiyası hökumətinin digər ölkələrlə hava əlaqəsinin kəsilməsi barədə qərarı səbəb olub. Turnirin 8-ci turdan davam etdiriləcəyi açıqlanıb. Bərpa tarixi isə hələ məlum deyil. Qeyd edək ki, Rusiya Federasiyası martın 27-sindən öz vətəndaşlarının çağırışı üçün reyslər istisna olmaqla beynəlxalq uçuşları dayandıracaq.